size prokurorluk hakkında diyeyim ki, bak 27 Mayıs 2021. ilde bak gösterilen bütün tamaşaçılarımız da baksın, izleyicilerimiz de bize baksın. Bak bu mektup benim tarafımdan imzalanıptı. Güçlü memurlar tarafından deladuzların himaye olunması, onların hatta böyle prezident administrasyasının adından bile, prezidentin adından bile güçlü deladuzluklarla meşgul olan ve onları büyük vazifeli şahslar tarafından himaye olunması hakkında biz buradan defalarla televizyodan demiştim. Xüsusilə də Əvəz Zeynalının, həmkarım Əvəz Zeynalının efirində bu haqda mən çıxış etmişdim. Və hətta orada o dələduzluqda ittiham etdiyim adam deməli studiyada zəng eləmişdi. Efirə bağlı. Və sonralar da mən onu dəvət etdim ki, gəlsin açıq efirə deputa çağırdım. Və ondan sonra da 5 ay keçir üstündən, 5 ay keçir üstündən. Əlbəttə ki, bu məktubam prezidentə ünvanlanıbdır. Samir Nuriyevə ünvanlanmışdır. Həm baş prokurora, həm də daxili işlər nazirinə. Mən bu gün rəsmi olaraq xəbərdarlıq edirəm. Yenə də bu məktubu götürərək 27.05.2021. ildə hörmətli baş prokuror, hörmətli daxili işlər naziri. Bax bu gün sizin prokurorun məktubudur ki, göndərmisiniz Yasamal rayon istintaq idarəsinə bu işlə məşğul olsun. 5 aydır istintaq idarəsi məşğul olmur. Hörmətli vilayət Eyvazov cənabları, axı siz prezidentin bütün daxili siyasətində mühüm rol oynayan və iqtidar, xalq arasında dostluğa, ədalətə xidmət edən qanunun qoruyan bir qurumsunuz. 5 aydır bizi axtaran yoxdur. 5 aydır bizə zəng eləyən yoxdur. Mən bu məktubda da qeyd olunmuş. Mühafizə xidməti. Xüsusi dövlət mühafizə xidməti. Orada Elsin adlı bir salyanlı bir Elsin adlı vətəndaşın deməli o həmin o dələduzla olan əlaqələrindən bir söhbət açmışdıq və o dələduzun deməli biz cinayət məsuliyyətinə cəlb olunmasını tələb etmişdik. Bu gün baxmayaraq ki, prokuratura heç bir iş görməyib, ancaq məktub göndərib ki, Yasamal rayon istintaq məşğul olsun. Bu gün mən əlbəttə ki, deməli mən çox böyük xahiş eləyərdim. Həm Daxili İşlər Nazirindən, həm prokurordan nəyə görə siz bu dələduzu mühafizə edirsiniz? Mühafizə edən yenə sizə rəsmi olaraq şəklini göndərirəm. Bax bu Elsin bu xüsusi xidmət orqanının işçisidir. Və o Natiqlə birbaşa əlaqəlidir. Natiq dələduz 12 il dələduzluq üstündə türmədə yatmış adamdır. Deməli, Yasamal rayonunda bunu çağırıblar. Əlavə 4 nəfərlə üzləşdiriblər. O öz dələduzluğunu etiraf edibdir. Düz orada summalar kiçik olduğuna görə onu həbs eləmiyiblər, onu ötürüblər. Və ən çox pul dələduzluq yolu ilə alan adam bizik. Bizim heç birimizi çağırmayıblar, bizdən soruşmayıblar. Niyə? Çünki Natiqin özü də dəfələrlə utanmadan, çəkinmədən demişdi ki, mən prezident administrasiyasında yerim var. Bax budur. Onun gerisi Elçin. Mən buradan bəylər müəllimə müraciət edirəm. Prezidentin ətrafında bu kimi adamların dələduzları himayə etməsi, onun adından dələduz faktlarına yol verilməsi bu prezidentə birinci növrədə xəyanətdir. Dövlətçiliyimizə xəyanətdir. Belə şeylərə yol vermək olmaz. Mən xahiş edirəm. Baş prokurordan, xahiş edirəm Daxili İşlər Nazirindən. Mən konkret olaraq bizim o işimizlə məşğul olan 5 ay bundan əvvəl Yasamal rayon istintaq idarəsinin müstəntiqindən mən Vüsal adında oğlan da orada, Vüsal. Ondan şikayət edirəm. Yasamal rayonunun baş prokuroruna nəyə görə cinayət işi qaldırılmır bu dələduz haqqında? Nəyə görə? Bütün faktlar var. Bütün dələduzluq faktlar var. Şəxs
həmin adamın adamı himayə etdiyini yəni etiraf eləyib mi? Etiraf nəinki biz? Biz özümüz jurnalist araşdırması apardıq. Mən həmkarlarımla bir yerdə şəxsən bu adamın özü ilə görüşdüm. Bu adamın ondan mən yenə də deyirəm, rəsmi deyirəm. O Natiq Baxışovla əlaqəsi var. Bu gündə Natiq Baxışovun, o dələduzun istifadə etdiyi telefon nömrəsi şəxsən rəsmiləşdirilib bax bu adamın adına. Bu adamla tanış deyillərsə, onun mənafini müdafiə eləmirsə, nəyə görə? Bax, nəyə görə bax, belə bir dələduzun telefonu rəsmiləşdirilir bu adamın adına. Bəylər, məlum, xahiş edirəm. Siz bir, bax, beləmsi adamların prezident ətrafında, prezidentin adından, administrasiyanın adından dələduzları himayə eləməsinə imkan verməyin. Bu bizim dövlətçiliyimizin sarsıdır. Bu bizim əhali arasında bütün prezidentə qarşı olan inamı aşağı salır. Və bugün nəyə görə? Bunun özü də etiraf elədi. Natiq Baxışov da özü dəfələrlə etibar edib. Nizami rayon polis idarəsi tərəfindən, əməkdaşları tərəfindən mühafizə olunurlar. O öz evindən qaçıb orada Nizami rayonunda gizlənir. Nəyə görə? Hansı maraqlardır? Hansı güclərdir? Natiq Baxışovun müstəntiqin yanına gətirə bilməyən? Mən xahiş edirəm Baş Prokurordan və Daxili İşlər Nazirliyindən. Mən bugün rəsmi olaraq bax bu dediyim faktor İşlər Nazirinə göndərəcəm. Siz isə öz növbənizdə xahiş edirəm ki, bu işi nəzarətə götürün və bu Natiq Baxışovun dələduzun cinayət məsuliyyətinə cavab verməsinə şərait yaradın. İmkan yaradın və məcbur edin. Belə olmaz. Yoxsa bütün aləmi dələduzlar bürüyübdür. Biri prezident adından danışır, yaxud da götürə